Səyahət üçün çimadanda daşınacaq gödəkçə haqqında nə eşitmisiniz? Yeni qış kolleksiyası artıq Bugatti mağazasındadır. Bu kolleksiyanın içərisində bir gödəkçə diqqətimi cəlb etdi. Onun özəlliyi easy travel'dır, yəni asan səyahət. Baxaq görək bu nə deməkdir. Bakıda qış mülayim keçdiyi üçün bu gödəkçə bizim iqlimə çox uyğundur. Əgər küləkli hava olarsa, külək də keçirtmir, lakin külək havanın temperaturunu müəyyən səviyyədə aşağı saldığı üçün altına kardiqan və yaxud da ki, sviter geyinə bilərsiniz. Bu da istiliyi biraz yuxarı qaldıracaqdır. Bu gödəkçə field jacketdir. Dolğusu isə Soronadır. Sorona Duponun yaratdığı qaz tükünün alternatividir. Ona görə o qədər də isti saxlaya bilir. Digər özəlliyi isə su keçirməməsidir. Yəni ki, bu gödəkçəni yağışda, leysanda belə, qarda rahatçılıqla geymək olar. Su buraxmayacaqdır və yaş da olmayacaqdır. Qatlayıb bu şəkildə salırsınız. Çimadanda çox rahat yerləşdirilir və açanda isə heç bir qırışma olmur. Bu gödəkçə iki rəngdə təqdim olunubdur. Sürməli rəngdə, yəni tünd mavi və boz rəngdə. Bəs siz bu rənglərdən hansını seçərdiniz?